xoş gördük. Bugünkü saz söz axşamında ustad bir sənətkarı xatırlayacaq, həm də nakam bir sənətkarı xatırlayacaq. Ona görə ki, onun taleyi nə qədər böyük istedad sahibi olsa da son olaraq uğursuz nəticələnib və faciəli nəticələnib. Bu sənətkar sadəcə olaraq özünün böyük istedadına görə yox, həm də milli mənsubiyyətinə görə bu faciəli həyatı yaşayıbdır. Bu ətrafda söhbət olacaq. Şübhəsiz ki, çoxları bildilər ki, bu Göyçəli Aşıq Nəcəf olacaq. Aşıq Nəcəf də Daşkənddir. Aşıq Nəcəf Daşkənddir 19-cu əsrin ortalarında təqribən 1860-cı illərdə anadan olubdur. Daha sonra böyük ustadımız Dədə Ələsgərin şagirdi olubdur və şagirdlikdən sonra da Aşıq Əsədlə birlikdə 3 nəfər Dədə Ələsgər başda olmaqla Əsəd kişi və Nəcəf kişi Göyçədə, Gəncəbasarda, hər bir tərəfdə böyük sənət məclisləri aparıblar. Aşıq Nəcəfin sehri nədə idi, səsindəki məlahət nə idi və taleyinin, belə deyək ki, uğurlu və uğursuz tərəfləri nədə idi, bu ətrafda söhbət eləmək üçün Göyçəmizin və Azərbaycanımızın ən dəyərli sənətkarlarından birini, əməkdar mədəniyyət işçisi, ustadımız Fətulla Göyçəlini dəvət eləmişəm. Fətulla ki, xoş gəlmişsiniz. Sağ ol, xoş vəxtin olur. Ay ustad, mən başda bir neçə kəlmə dedim, Nəcəf Daşkəndinin, o Daşkənd kəndindən də bilirsiniz Göyçəni. Daşkəndinin və daha çox deyil zamanat arasında Nəcəf Göyçəli kimi tanınır. Onun həyatınla bağlı ilk, belə deyək ki, dönəmi və Dədə Ələsgərlə yaxınlığı bu ətrafda bir söhbətimizi başlayaq. Sonra şübhəsiz ki, aşqlarımız oxuyacaqlar və daha çox da sizin axırda bir dastan parçası onun taleyinlə bağlı təqdim eləyəcəksiniz. Ora gəlib çıxacaq. Buyurun. Sağ ol, Məhərəm müəllim. Çox sağ ol ki, mən sənin bu verilişlərini izləyirəm ki, çox şad oldum ki, bizim ustadları yada salırsan. Var olun. Mirzə kişiyi, Aşıq Əsədi, Aşıq Mirziyi, Nəcəf, indi Nəcəfdir, Bozalığanın Aşıq Söyündə Aşıq Ələsgərdir. Bunlar bilirsən, parlaq ulduzdurlar. Bunlar cəmaatın qəlbində ölməyən sənətkarlardır. Var olasın. Bunlar neçə ki, biz varıq, Azərbaycan xalqı var, bunların qəlbində yaşayacaq. O cümlədən bunların hər üçü çox səsli olublar. Mirzə, Aşıq Mirzə də, Aşıq Əsəd də, Aşıq Nəcəf də. Aşıq Nəcəf, özünüz bilirsiniz, Ələsgərə qulluğu edib Əsədlə bərabər hər ikisi. Sonra Bozalğanın Aşıq Söyündən çox araları yaxın olub, lap yaxın olublar. Kirvə olublar eşitdiyinə görə. Bəli, kirvə olublar. Əsəd kişi, nə Mirzə, Ələsgər, Bozalğanın Aşıq Söyün Ələsgər görüb, nə Ələsgər. Bunun şərtlərinə Bozalğanın Aşıq Söyün o qədər hörmət bəsləyib ki, Ələsgər kişi qıraqdan Aşıq Söyünün kamalına vurulubdur. Ona görə də bir ay mən Talif kişiyə qulluq eləmişəm. Ancaq deyirdi, atam danışır ki, bir ay Aşıq Söyün Əsədlə Nəcəfi evindən buraxmadı. O qarda yaxın oldular ki, axırda Nəcəf dedi ki, Söynəmi, uşaqlarımı kirvəsən, sən deyirdi, dabala, kirvəli çox çətin şeydir ol. Kirvə kirvənin damın üstə çıxmır ki, toz qopar. İndi ki, elə deyil, sənin xətrinə, qəlbinə dəymirəm. Oğlunun kirvələri mən olacaq. Yəni, bunlar çox dahi sənətkarlardır. Bunları sağ olun. Yəni, mən yenə təşəkkür bildirirəm sizə ki, bu sənətkarları siz yada salmışsınız. Maraqlıdır. Bu Xəyyat Mirzəni tanıyırsınız da, bizim növbəti verilişimiz onun haqqında olacaq. O bir şeirində xüsusi qeyd edir. Deyir ki, Əsəd, Nəcəf, Ələsgərdən savayı qeyri aşıq bir də bu yana gəlməsin. Gəlməsin. Üç aşıqı qəbul edirdi. Bəli, bəli, bəli. Ki, yəni... O çəkib ki, yəni bunlar... Bəli, Ələsgər gəlir, Əsəd gəlir və Nəcəf gəlir. Onları qəbul edirəm Gəncəbasarda bir aşıq olaraq, böyük sənətkar olaraq. Bu səbəbsiz deyildi. Və Dədə Ələsgərin, mən keçən dəfə də dedim, Əsəd kişinin seçməsinin bir səbəbi Ələsgərin gözünün qabağında bir kör oğlu aşığının canlanması idi. Əsədin simasında. Bəs Nəcəfdə hansı keyfiyyətləri görürdü? Nəcəfdə çox qüvvəli keyfiyyətlər var idi. Aha. Məsələ, rəhmətli Talib kişi danışırdı, deyir oğul, gülü düzündə toydayıq, dərələcdə. Talib kişi Ələsgərin o kiçik oğludur və sizin ustadınızdır. Bəli, bəli, kiçik oğludur. Gülü düzündə toydayıq, deyir, kötanlı Əhməd var, deyir, çox mahir zoruna çalandı. Toy qutarandan sonra, deyir, sona bulağı var idi, biz apardı onun üstünə. Göyçədə. Dərələzdə. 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 Belə qoyun, deyir, qabaqdağıdır, qoyun sürüsü, deyir, belə yalif, deyir,
dağda belə adamın xoşu gəlir, göyçümən, dağın sinəsi. Gözəl bir mənzərədir. Gözəl bir mənzərə. Bu Kotan Əhməd deyir bir çoban bayatçı çaldı. Əsəd deyir, Nəcəf deyir, durdu. Ant içir deyir, qoyunu... Zurnaya oxumaq çətindir axı, çox çətindir. Qoyunu deyir, nə təri töhdü, gətdisə deyir. Gəldi deyir, qoyunun hamısı toflaşdı suna bulağında bizim başımıza. Səsin məlahətinə görə. Ağa İbrahim kişi var idi deyir, səhər tezdəndən deyir, baxdım bir öyəsin, öyəş bilirsiniz də. Öyəs, bəli, qoç. Hə, iki qırmızı bağlayıb, iki dənə öyəş, gətirib qapıya deyir, deyir, Nəcəf, bunu aparacaq. Deyir, deyir ki, bəyin tərifini demişəm, bəyi tuğunu eləmişəm, üç gün, dörd gün burada. Deyir, deyir, yox, sən ki, o cəmatın gözünün qabağında o qoyun ki, gətdin, qulağın üstə töktün, bu sənin nəmərindir. Yəni səsinlə, oxumanın məlahətinlə. Nəcəfin belə Əsədin, Mirzənin belə məlahətləri var idi. Onlar ölümə sənətkarlar. Çox gözəl söhbət edirsiniz. Ürəyimiz bu yerdə saza tərəfdə boylanmalıdır. Ələddin Musa oğlu buradadır. Ələddin Göyçəri gözəl aşığımız. İnşallah o bizim Yaşar Abbasovla birlikdə Göyçəgül havasını təqdim eləyəcək. Mən bugün burada sizlə məsləhətləşmişəm. Havaları elə seçmişik ki, Aşıq Nəcəf Daşkəndlinin Göyçəlinin sevdiyi havalardır. Bəli, bəli. Yəni, onun özünün ləmsinlə oxuduğu Nəcəf şərlisindən belə, qəhrəmanıdan belə, Göyçəgüllüdən belə, indi siz burada dastan parçasında da yəqin onun xəttini yer edəcəksiniz. O havalar səslənəcək. Buyursun. Günəş üzülü gülüstanım hardasan, ürəyi niskilli könlüm yaralı qibləcahım bir pənahım hardasan.
bizə qalxdı, baxdı qıyğacı. Ay qağa, şirin ağzım oldu tamamca acı. Nə ata ana var, nə qardaş bacı, qibləgahın bir pənahım hardasan, gözümə dəymirsən. Sinəsi dağlı, ellər sorağı ilə vətən soraqlı, qibləgahım, şirin canım haradasan, şirin canım haradasan. Təşəkkür eləyirik, var olasan. Ay üstad, sizin böyük üstad kimi dəyərləndiyiniz Talıb ki, bayaq dedim, Ələsgərin oğlu idi. O, Aşıq Nəcəf öz gözünlə görmüşdü. Mənə İslam müəllim danışırdı ki, yəni İslam Ələsgər Aşıq Talıbın oğlu danışırdı ki, atam deyirdi ki, Aşıq Nəcəfin səsinin zilliyi və məlahəti Ələsgər kişinin daha çox diqqətini çəkmişdi. Mən soruşdum ki, bəyən başqa aşıqlarda o keyfiyyəti yox idim. Deyir, yox idi. Sadəcə olaraq Əsəd kişinin səsi çox zil səsi idi, Koroğlu səsi idi. Ona uyğun gələn səs ancaq Nəcəfin səsi ola bilərdi. O səbəbdən məclisdə üzbəyüz dayananda bu səslərin tən gəlməsi üçün Ələsgər kişi Nəcəfi və Əsədi seçmişdi. Yoxsa əslində onun 12 şagirdi var idi, 12 də yox, hətta 20-yə qədər şagirdi olubdu. Bu şagirdlərin içində məhz bu ikisini elə belə seçməmişdi. Bu barədə bir şey danışırdı ustadınız. Çox danışırdı, rəhmətlik. Deyir, da Əsədlə deyir Nəcəf, atamın yanında deyir, Qaraca Mürdən toy çıxır. Bizim bu Şəmkirdən. Deyir, bura gedirlər, Sılam kişi ilə deyir, qardaşı Məhəmməd də deyir, gedir. Toy, ağır toy olur. Aha. Deyir ki, ay xala olur. Toylar çoxdur, səsimiz yatır Məhəmmədlə, mənim, Nəcəflə, sənlə oxuya bilməyəcək. Sən Allah bir əsadın kökünü aşağı elə. Aha. Deyir, yaxşı, ay xala olur. Sən nə deyirsən, mən ona oxuyacaq. Çatdıq, deyir, məclisə, camahat gəlib, deyir, mağar dolub, deyir, aha, bütün başdan ayağa. Durduq deyir, dedi ki, biz çıxaq havamızı dəyişək Məhəmmədlə, İslam kişi. Sonra da siz gedərsiniz, ondan məclisi başlayaq. Ant içir deyir, orada deyir, Nəcəf biz gəlinə qədər sazları elə kökə dördünü də düzəltmişdir. Durduq deyir, üstadnamə dedik, məclisi başladıq, sazı deyir, baxdıq Allahın yanındadır. Zilin də zilin. Zilin, bax, burada cəmaatın içində nə tərdək bunu indirir ta. Ta gördük keçib, ant içir deyirdi, bir ay mən yatdım. Rəhmətli Məhəmmədin də boğazı dəlinmişdi, bilməm, onu siz görmədiniz, mən yaxşı gördüm. Belə sallanırdı, ustad aşıqlar görmüşdü. Səsin zərbindən. İndi Nəcəflə Əsəd Mirzə elə aşıqlar olmuşdu, onca bu xalq. İndiyə qədər onları qəlbində saxlayır, onları sevir, məclisindən danışır. Bu, maraqlı bir şey də danışırdı. İslam Ələsgər deyirdi ki, şeyin Nəcəf kişinin bir gözəl camalı da var imiş. Çox göyçək. Çox göyçək olub. Elə yani komandir, səsi də məlahətli olub. Komandir onun üstündə vurub, yandırıb da. İndi birazdan onun söhbət eləyəndə deyəcəksiniz. Ama
Talib kişi danışdıqlarını İslam müəllim söyləyirdi. Deyirdi ki, çox belə zahirən də gözəl, boylu, fonlu, bəli, çox, yəni zahirən də gözəl adam olub. Şəxsiyyətdə özü də iyi adam olubdu. Bəli. Çox iyi adam olub. O da diqqət çəkib o mənada. Bəli, bəli, bəli. Bu ətrafda ayrı söhbətlərimiz də olacaq. Qoy açıqlarımızı biz dinləyək, ondan sonrasını söhbətimizi davam eləyəcəyik. Rəhmətli Aşıq Əzizi tanıyırdınız siz. Gözəl aşığımız idi. Allah rəhmət eləsin. Dünyasını dəyişib, amma yerində oğlu Ayaz Əziz oğlu qalıbdı. Və bugün sazınla qəhrəmanı oxumağa gəlibdi. Qəhrəmanını da bayaq dedim, Nəcəf qəhrəmanısı fərqli bir qəhrəman olub. Bəli, bəli, bəli. Nəcəfi ayrı bir, ya Nəcəf şəhərlisi, Nəcəfin oxuduğu müxtəlif olub, Göyçəgüllər çox fərqli olublar. O ətrafda da indi sizdən bəzi şeyləri soruşacağım. Ayaz bir qəhrəmanı üstündə oxusun, sonra söhbətimizə davam eləyəcəyik. Buyursun. Thank you.
təşəkkür edirik, var olasan. Ay ustadı boğazlar getdi, Aşıq Fətullah boğazları idi. Öz atasında da var idi bu keyfiyyətlər? Var idi, amma bunun qədər yox. Amma səndən götürübdür. O boğazlar, təşəkkür edirəm. Bu şirin-şirin rədifli şeirlər Aşıq ədəbiyyatında çoxdur. O cümlədən. Xəyyat Mirzənin şiirin-şirinlərindən də çox yaxındır. Əlmardanın Nəcəfində var bu şiir. Bu şiir Xəyyat Mirzənin şiirinə çox yaxın göründü mənim gözümdə. Görünür, bu yaxın doğma olmaqları da bir-birini şiirlərdə göstəribdir özünü. İndi bundan sonra da ifalar gələcək. Mən bilmək istəyirəm, daha çox siz ustadınızdan və digər böyük ustadlar var idi. Məsələn, Zoddu Aşıq Ağayar, bunlar görmüşdülər bu sənətkarı. Onlar oxu tərzində nə cür keyfiyyətləri, təkcə məsələn bu Fətullah Zəngüləsi tipində zəngülələr, yoxsa bu Nəcəfin oxu manerasında, dastan söyləmək manerasında hansı keyfiyyətlər var idi? Məsələn, Əsədi görənlər sorular da çox oldu və Əsədi təqdim eləmək asan idi ki, Əsəd bu maneraları elədi, Toroğlu boğazlarını və s. Bəs Nəcəflə bağlı nələri xüsusi vurğuluyurdular? Sanki zil, zəngülə məqamlarında mı, boğazında fərqlər çox idi, nə idi? Bilirsən, Məhərəm əlim, hər aşığın özünün bir yolu var. İndi görürsünüz mü, məsələ, bu saat bəzi aşıqlarımız, cavanlarımız, İmranallar, Həmətləsin, Əhbərin o gözəl şirin ləhkəsini təkrar edirlər planı. Hacı Bayramov. Bəli, Hacı Bayramovun. Kamandarın, o adlı sənətkarımızın doğru. Hamısının yoluna getmə. Onların da yolu, özlərinin ayrı yolları var idi. Hı-hı. Talib ki, danışır ki, deyirdi oğul, and olsun Allaha deyirdi, bu Nəcəflə Əsəd məclisə girəndə deyir, adam elə bilirdin deyirdi, nə deyimi, burada adam özünü deyirdi, təmiz məclisə itirirdi ki, Allah, bu nə tər şeydir, bu ilahidən belə səs bunlarda harada peyda olub, bu nə tər zəngülədir, bu nə tər oxumaqdır. Bəzən özüm, bu kənddə oxuyanda qonşu kəndlərdə işidirlərmiş, ifalarını. Allah rəhmət eləsin, atanıza, atam oxuyan idi, aşıqlıq eləmirdi. Əsədin Nəcəfin yanında çox olmuşdu. Mən Əsədi gördüm. Bəli. 50-ci ildə Əsədi gördüm mən özüm. Onda getdim, baxdım. Bizlə qonşu olan Maya qarı vardı, onun damında söhbət edirdi. And olsun Əbül Fəzil Abbasa, deməli, Bolu bəy danışdı. Qutaranda mən də axırdan baxıram, deyəm ona. Atam aparıb, yalvardım ki, məni də apar. Corabın davanı belə açılmışdı. Maya qarıya dedi, ay Maya, məni arvat gülsüm qoymayacaq evi. Deyirdi, ay Əsəd, niyə övünçdüm? Deyirdi, dedim, corabın kisini də cırmışam. Ayağı yerə döyməkdən. Ayağı yerə döyməkdən. Elə bil, deyir, o andan bəri ikisi də oxuyanda, dağın başından deyir, əlində qılış Koroğlu atımdan zada müharibiyə gəlir. Bax, elə idi. Nəcəf itkirmiş, məsələ, onun bir gözəl yeri var, Dəlanlı toyuna gəlirlər. Bəli, orada da ikisi Əsədlə birlikdə... Əsədlə birlikdə 15 sutka keçirəndən sonra... Məşhur müxəmməs orada yaranır. Aşaq ol. 15 gün keçəndən sonra bura dəvət olunur, Qaşaq Əmir Əhməd gəlir. Qaşaq Əmir Əhməd də deyir, bərk güllatan olub. Bunu o qədər təriflirlər ki, bu gəlməmiş. Axı, Talif ki, bilirdi, Bəşir. Böyük qardaşı Ələsgərin oğlu çox mahir güllatan idi. Bəli. Çox mahir güllatan. Özüm aşıq oldum, oğlum gülləsi. Onda bildim qaldı devlətin ki, qırıldı mal qoyun qalmadı ki, ində yıxılıb kəlb uca baxdım. Orada deyir, bu nağı çatan kimi deyir, otun üstə belə deyir, oturublar deyir, at oynadırlar. Birdən deyir, bu Nəcəf özündən asılı olmadı. Nəcəfin de deyir, həmişə silahı var idi üstündə. Bu deyir, dedi ay nağəmi, səni bəş güllatan söylürlər. Olalıya bir güllə ata bilərsəmi? Bu belə deyən kim deyir? Çobanlar 2-3 nəfər yığıldı deyir, Nəcəfin başına yapınca saldılar. Ələsgər ki deyir, mən mətəl qaldım. Əsəd də deyir, mətəl qaldı. Amma bir seyit deyir, oturub qabağımızda deyir, Nurani seyitdir deyir. Buna çox hürmətləri var deyir, Qarabağdan gəlib deyir, çox hürmətli adamdır. Deyir, nağı deyir, silahı çıxardan kim? Lalanın başını üzdü. Aşıq nur oldu, aşıq nur oldu. Deyir, dedilər ki, çobanlar deyirdi, ağıldı o saat. Yapınçın altdan çıxartdılar, deyir, dedi. O qaşdan bizim mənim dəstəm gəlir. Əgər onları atdan töktün, oralar yerə töküldü, burada piyada gəldi,
ölməyibsən. Gəlmədi, sənə bircə güllə vuraram. And olsun Allaha, deyir, orada bir Məmməd Söyün oxudu, deyir. Atdılar, deyir, 15 nəfərdir, 20 nəfər, tamısı döküldü, deyir, atın yedəyini çəkdilər. Aya, çatdılar, deyir, dedilər, aya, dəlalı, bəri çıx. Aslan dəlalı, ondan bəri çıx. O, oxuyan kim idi, hansı, kim idi o? Şikəsdə oxuyan, özü də deyir, nə bilirlər mi ola Məmməd Söyün idi? Deyir, dedim ki, bax, bu bizim 15 sütka toyda olan aşıqdır. Ələsgər əmin şəhərdir. Hərəsi deyir, bir qızıl beşlik, Nəcəfin deyir, qoydular deyir, sazın üstünə. İndi Nəcəf, Əsəd, Mirzə, belə çıxılar. Amma onlar düz deyir, Heydəri şikəstədir. Bəli, Heydəri şikəstədir. O şeir Məmməd Söyün adına deyil. Ona görə Məmməd Söyün. Amma onu hər açıqda oxuya bilməz, çox böyük. Bəli, çox böyük. Sonraki dönəmlərdə nadir açıqlar oxuyur. Sizin kimi adamlar, Əkbər Cəfərov kimi. Mən indi eşitmirəm, valla. Çətin havadır, boya-boy zihdir, Seygah boğazından gelir boya-boy. Zarafat ölür ki, yazıq, rəhmətli Cavan Hüseyin Arifdir, sən niyə qorraldın, ay Mirzə dayı? Gör, Mirzə nə tərişilir olubsa, ağır toylar gördün, məclislər gördün, mahaldan matala atını sürdün, gəlinlər gətirdin, qızlar köçürdün, sən niyə qorraldın, ay Mirzə dayı? Və bu adamlar, bu adamlarda bir istidad olub ki, bunu dillərdə yaşadırlar, deyilmə? Şübhəsiz. O cümlədən də səs şirinliyinə görə hətta deyirdilər ki, köhnə adamlar danışırdılar, Cahat kişi, rəhmətli Cahat kişi, Əsədə qulluq eləmişdi. Onun dilindən eşidib ki, Əsəd kişi deyirmiş ki, səs şirinliyinə görə Nəcəflə, Mirzənin əvəzini heç kim verəməz. Yəni, səsin şirinliyinə, məlahətindən bu iki aşıq misilsiz olur. Bal deyir. Doğrudur. Təşəkkür edirik. Çox maraqlı söhbət edirsiniz. Yolçu Salmanlı buradadır, istedadlı aşığımız. Yaşar Balabançı ilə də inşallah bir Naxçıvan havasını təqdim eləsinlər. Ustadın sözlərinin, Aşıq Nəcəfin sözlərinin davam eləyəcək söhbətində. Buyursunlar. Yeah, yeah, yeah.
Var olasan, gözəl bir təqdimat oldu. Ay üstad, şübhəsiz ki, səsin məlahəti, məclis aparmağın, belə deyək, özünə məxsusluğu, unudulmazlıq öz yerindədir. Amma Aşıq-ı Nəcəf Ələsgər kişinin yanındaydı və həm ona şagird olmuşdu, sonra da illər boyu bir yerdə məclislərə getmişdilər. Və sözünə bağlı da sözün şirinliyi nə olmalıdır, sözün obraz yükü nədən ibarət olmalıdır? Onları da Ələsgər kişidən belə deyək, əxs eləmişdi. Mən bilmək istəyirəm, məsələn, dağlarla bağlı, göyçə ilə bağlı, o mənzərələrlə, ümumiyyətlə, gözəlliklə, gözəlləmələrlə bağlı Nəcəfin şeirlərindəki hansı keyfiyyətlər var idi? Çox gözəl deyirsən, o bir üstadnama mər, aşq sazı deməsələr çalmağı mümkündür mü? Şirin söhbət yaxşı devran olmağı mümkündür mü? Bir yerdə qiymət verib, hörmət qoyan olması elə yerdə o aşqın qalmağı mümkündür mü? Bahar fəsli açar güllər, baxçalarda dərində, qul olasan sən qalasan mərdiyin xanəsində dərində. Deyirlər ki, ləldə olar dəryalarda dərində, naşıq avval o dəryə dalmağı mümkündür mü? Əlbəttə, Nəcəf göyçədənsə, o üstünkar dağlara, o gözəl yaylaqlara şehir deməsə, olmaz. Şübhəsiz. Bucağında boy atmışam. Ana dağlar, ana dağlar. Kəhilik turaç oyatmışam. Ana dağlar, ana dağlar. Ağ qayadan əyri qara, duman çiskin yara yara. Getmişəm neçə toylara, qucağında bu dağların. Bu nə gözəl qurğub satdı. Nəcəb burada boya çatdı. Telli sazı haray saldı bu dağların qucağında. Əlbəttə, göyçə özün bilirsən, Məhərrəm müəllim, elə yerdir ki, orada saza, sözə, qiymət, mərfət, kəmal, gərək qabiliyyət çatan adam olsun. Hər adamla orada saz götürüb aşıqlıq eləyən məllə ki, göyçədə. Şübhəsiz ki, aşıqlar danışırdılar ki, onun ən çox sevdiyi müəyyən dastanlar var idi ki, o dastanları hər dəfə Ələsgər kişidən də icazə olaraq o dastanları danışırdı. O, hansı dastanlara çox meyil eləyib? Səbəbi nə idi? Ən çox Abbasla Qurbaniyə çox meyil eləyirdi. Çünki bu aşıqların hamısı da bilir ki, o vaxtı rəhmətli Talib kişi deyirdi oğul, Abbasla Qurbaniyə bilməyən aşıq, aşıq deyil. Sual verirdilər, Abbası quyuya sal çıxart. Zəhər quyudan sal çıxart. Nətər oldu ki, Xoca Yavuz quyusuna düşdü. Nətər oldu, Abbas Pəri xanım Şah Abbasa getmədi, aşıq Abbasa getdi. Abbasın bir sazı var idi, Şah Abbasın da ordusu var idi. Onun əlindən inşanısını almaq hər adamın işi deyil idi ki. Maraqlıdır ki, o dastanı da siz deyin kimi, Abbas Gülgəzi danışırmış və sonraki dönəm ayrı aşıqları, bu dünyasını dəyişəndən, öldürüləndən sonra aşıqlara göyçə cəmatı sifariş verilmiş. Abbası quyuya sal çıxar. Onlar salıb çıxardandan sonra deyirlərmiş ki, sən Nəcəf kimi çıxarda bilmədin, Abbasa əziyyət verdin çıxardanda. O qədər bizə onu qədər şirinlik vermədin. Doğrudur, doğrudur. Yəni dillərdə əzbər olub bu məsələlər. O vaxtı məclislərdə elə şey çox olurdu. Mənim başıma çox gəlirdi. Məsələ, Əmiran gedirdi, Əhbər gedirdi məclislərə. Dalınca da Fətullahı, Hacı filan. Gərək orada eləyəydi ki, o məclis heç olmasa onlardan aşağı da olsa çox aşağı səviyyədə yox. Orta səviyyədə aparaq. Deməsinlər ki, Abbası yaxşı çıxardanmadı. Abbası çıxardanmadı, bu olmalıq. Şübhəsiz, təşəkkür edirəm. Bu Zülfüqar İsmailov buradadır, sazınla birlikdə gəlibdir. Bizə bir hava təqdim eləyəcək, sonra bu hava ilə bağlı söhbət eləyəcək. Nəcəf şəhərlisi. Nəcəf şəhərlisi şübhəsiz ki, Aşıq-ı Nəcəfin ləmsinə görə
onun ifa tərzinə görə bu adı alıbdır. Yəni bizim ənənəvi tanıdığımız ağır şəhərli, yüngül şəhərli var. Bu Nəcəf şəhərlisinin fərqi nədir? Aşığımız oxusun, ondan sonra mən sizdən bəzi şeyləri soruşacağım. Buyursun. Adela Pürhan derdim, kime ahdim söyleyim. Geçler ben ey ey, bağrımı başımı ey ey köyleyim. Sandan verdim ay, ölenmedim ey ey neyleyim. Azrail yayah canım alsın, ay eller bir, bala bir, sana bir, bala bir, bala. Bu yazı ne ya, cahil nedir ey ey günahı? Ödünü yedir dada şahlaya, rin şahini bil, bala bil, sona bil, bala bil, bil bala. Aşıq Zülfüqara təşəkkür edirik. Aysat, sizə verəcəyim bir neçə sual gələcək. Biri elə bir bu hava ilə bağlıdır. Burada görürük ki, bizim ənənəvi bildiyimiz ağır və yüngül şəhərli havalarının
belə deyək ki, ikisinin bir bir-birinə keçidləri kimi bir şəhərli ortaya gəlib. Nəcəf şəhərlisi adında. Bunun bu şəhərlinin ortaya gəlməsinin səbəbi nədir? Hansı keyfiyyətlərinə görə Aşıq Nəcəf bu belə deyək ki, melodik dəyişmələri elib və oxu boğazlarına keçirib onları. Sizdən əvvəlki ustadlar nə deyirdilər? Çox gözəldir. Bilirsən, Məhərrəm müəllim, bu sənət belədir də. İstəyirsən muğam olsun, istəyirsən aşıqlıq sənəti olsun. Bəli. O aşığın sənəti, eləyən aşıq, sənətkar, muğam ustası, ya aşıq ustası, onun topu, tüfəngi səsdir. Bəli. Səs olmayandan sonra bu adam, görürsən, indi gözəl xanın adı, bizim dediyin kimi ustadların adı niyə çəkilir? Onlarda gözəl məlahətli səs olub, gözəl. Nəcəfin də elə o cümlədən. Gözəl səsi olub ki, o Nəcəf şəhərlisini, məsələn, o köhnə bizim ağır şəhərli bilədir. Bəli. Axşam sabayaq, keçmə sənin başına, bilirsənmi neçə canına yar dolanır. Bu ağır şəhərli. Bu ağır şəhərli. Amma bunu Nəcəf elə oxumurdu. Axşam sabah, keçmə sənin başına, bilirsənmi neçə canına dolanır. Bilirsən mi, neçə canla dolanır. Gör, bu da havanın diapazonu nə qədər geniş olur. Deməli, bunda səs var ki, onu ora çatdırır. Ağır şəhərli gətirdi, elədi Nəcəf şəhərlisinə. Nəcəf şəhərlisi, bəli. Bunu bu oxumaq. İndi o, sən sulduzu. Onu Nəcəf gözəl oxuyur, deyin Nəcəfin adına. Nəcəfi deyirdilər. Bilməyəm, yadınızdadır, 73-cü ildə mən indi fondda saxlanırlar. Yaylaq oxumuşdum, gözəllər seyrəngahsan, görüm səni varar yox. Bəli. Qədəbəydə, Şəmkirdə, Tovuzda mən olanda aşıqların üstünü kəsirdilər ki, Fətullah Sarıtel oxuyacaq. O, çünki onu mən orada oxuyub bir yenilik eləmişdim. Amma Sarıtel idi bu hava. Orada mən də o havaya diqqət eləmişəm, baş sarıtelilə, orta sarıteli birləşdirmişəm, öz oxumuşam beçə pərdədə. Yəni, bunların gözəlliyi, hər havanın gözəlliyi buradadır. Niyə Əsədə, Mirziyə, Nəcəfə, Ravan Çıxuru, Oğuzoğlu, Misiri, Köroğulları oxudurdular. Onların məlahəti var idi, oxuyurdular. Qala hamısını aşıqların onu oxutmaq olmazdı. Şübhəsiz. Bəli. Ona görə dəndi, görsən, Allah rəhmət eləsin, Əzəfli Mikailə, Əzəfli Dubiyyici. Gözəl yaradıb, Dubiyyicidən aralayıb onu. Olub Əzəfli Dubiyyici. Olub Əzəfli Dubiyyici, yüzdə bütün məclislərdə onu oxudurlar. Qaragöz havasını Əkbər elə oxuyurdu, cəmat deyirdi, Əkbər Qaragözü. Əkbər Qaragözü. Onu, hətta ağır şəhərlinin özünü, Əkbər ağır şəhərli ayrı variantı oxudu. Necə Nəcəf ayrı variantı keçirən kimi. O da ayrı variantı. İstedadın özündən gəlirsə, bəli, boğazın zəngülədən gəlir o səsin zadından. O nə tər eləsə, o havanı öz səsi üstündə qurur. O da aşığın gözəlliyidir də. İndi hər aşığı yamsılamırlar. Şübhəsiz. Deməli, bu yaxşı məlahətli oxuyub ki, bunu indi bu saat cavanlarımızın hamısı yamsılayırlar. Mən yadıma gəlir, o ilk gənclik illərimdə sizin o gözəl Göyçəgülü oxumağınıza xüsusi mehir-məhəbbət var idi. Aşıqlara sifariş verdilər ki, Fətulla Göyçəgülü soxu. Çünki siz boğazınızla özünü məxsus o güllər vurdunuz. Ona görə də onun bir Fətulla Göyçəgülü adı da qalmışdı. O mənada da Nəcəf Göyçəgülüsü, Nəcəf Şərlisi, Nəcəf qəhrəmanısı, Nəcəfi sulduzu, yəni Nəcəfin yaratdığı sulduzu, bunların hamısı o sənətkarın boğaz imkanlarından irəli gəlirdi ki, səsindəki məlahətdən doğurdu. Görünür, bu aşıqların, o cümlədən də Aşıq Nəcəfin səs, belə deyək ki, diapozundakı imkanlar, saz havalarındakı o imkanları müxtəlif yerlərə çəkib aparmaq. Ona görə səs var idi, bəli. Doğrudur. Səs. İndi gəldik, çıxdıq o yerə, o məqama ki, bu qədər böyük istedad sahibi, Göyçənin, yəni Göyçənin o Daşkənd kəndindən boylanan bu böyük istedad sahibi, Azərbaycanın hər yerində tanındı, hər yerində sevildi. Hətta o üzdən İraq ermənilər belə onun səsini sevirdilər və səsinə heyran qalırdılar o zaman Ermənistanın içərisində. Bəs necə oldu ki, bu böyük sənətkar ki, Dədə Ələsgəri qürur yeri idi, digər aşıqların, Göyçənin qürur yeri idi. Bu böyük sənətkar sonunda faciəli bir ölümlə üzbəyiz qaldı. Bunun
ölümü bilirsiniz ki, dillərdə dastan olan və yaralı bir dastan olan bir əhvalatdır ki, aşığın kürəyinə samavar bağlanıb və samavarı yandırıblar, samavar qaynaya-qaynaya oxuyaraq ölübdür, ahnalə çəkərək ölübdür. Bu, misilsiz bir faciədir. Yəni, erməni qəddarlığının, bəli, erməni vəhsiliyinin misilsiz bir ifadəsidir. İnsaniyyətkə yaraşmıyor. Ki, hətta ermənilər özləri də zaman-zaman lənətlə bu xatırlayırdılar ki, bu cür sənətkara belə qıymaq olmazdı. Amma bu ətrafda söhbətimiz belə söhbətlə bitməyəcək. Onun yeri meydanı oradır. Və sazınızı götürürsünüz, aşıqlarımız buradadır. Səlim Göyçəli, Səlim Abdullayev sizlə birlikdədir. Yaşar Abbasov da balabanınla dayanıbdır. İnşallah orada bir 20 dəqiqə, 25 dəqiqə nə qədər imkanınız çatır o səviyyədə bu əhvalatı danışın. Allah yəni, Aşıq Nəcəfin başına gələn o faciəni orada təqdim edin. Meydan sizindir, buyurun. Ağ gölün qaşından indim göyçüyə, zodda qarşıladı ağayar məni, körpə balası tək bastı qucağına, saç söhbət ətirli bir diyar məni. Endim qulluğuna qul ələskərin, zoddu Abdullanın sinə dəftərin, Mirzə Süyün kimi bir ağa kərim, qalmadı qəlbimdə sirdaşım mənim. Dan söküləndə, qızıl vəngə çatdım dan söküləndə, Həcərdən alıdan bir xəbər tutanda, dedilər əşi köhnə qəbristanlıqda olan vaydan, ağladı gözümdə bir hicran mənim. Əzizlərim, Göyçə mahalı, Neçə dəfələrlə dağılıb bilirsiniz, 1905-18, 1953-cü ildə repressiya, bu 88-də də danını özünüz gözünüzlə görürsünüz. 18-ci ildə Göyçədə Selikovun başçılığından qoşun gəlir dolur Göyçə mahalına. Zodda yerləşirlər bunlar. Zodda ər iyitlər var idi, özü də ermənilər o kətlərin içində Zoddan qorxurdular. Selikov deyil zodduları məhv eləyəndən sonra Göyçə mahalını dağıtmaq həsatdır. Səməndağa deyil ay cəmat. Ağlınız nə kəsir bu Selikovun başını əhmək istəyirəm. Dedirlər, gözəl, canımız qutarar yerə bizi qırsalar da bunların basısını məhv eləmək lazımdır. Qarayımandan Məşədisiyi çağırır, Şişqəyədən Tanrı verdiyi çağırır. Nərmanlıdan Qlababaliyi çağırır, təl qururlar, o cümlədən Böyük Qarağınlıdan Aşıq Həsənin qardaşı Məhəmməd də orada iştirak edir. Bu Selikovu məhv edirlər, öldürürlər. Ermənilər bir xeylə aradan keçəndən sonra deyirlər, bizim komandiri bunlar öldürüb, heyfi necə alaq, deyirlər necə alaqın, Göyçənin adlı adamlarını yığaq basar keçərə, orada hamısını məhv edək, Selikovun da hafı çıxsın, bizim də hafımız çıxsın. Sımarış eləyirlər aşağı ələskərə. Oğlu Bəşirlə özün gəlin. Sımarış eləyirlər Səməndağıya. Sımarış eləyirlər Daşkəstdə, Nəcəfə, hörmətli adamdır. Bəli, Qarayımanda Məşədisiyə, Tanrı verdi kişiyə. Bunların hamısına sımarış gələndə ələskər kişi Bəşiri qoymur. Deyir, oğul, oğul, quyruğunu kəsməklə qurd olmaz, tula zatından xaindir tutacaq səni. Onların içində getmək olmaz, amma bizi məhv eləyərlər. Hətta Sımarış göndərir Səməndağıya, getmə. Səni məhv eləyərlər, əhlərə yazıq. Amma bunlar onların hiləsinə inanır. 5 nəfər zoddu Səməndağa, Daşkətdən Nəcəf, Qarayımandan Məşədisə, Tanrı verdi Şişqəyədən. Bunlar gəlir, görürlər ki, burada əhval ayrı cürdür. O ikisi nəfər, üç nəfər dost vasitəsindən aradan çıxır, qalır Nəcəfinə Səməndağa. Səməndağanın ürək partlayır kilsənin yanında. Ürək partlayır, çünki Avanesağanın arvadı Səməndağa ilə Avanesağa çox dostdur, Diravandaydı. Arvadı deyir, görən kimi Səməndağa deyir, üzünü cürdü ki, əbi gavarların torundan yetişdin, yetsin, səni öldürəcəklər. Orada ürək partlayır, Nəcəfi oxudurlar. Palkovinin arvadının gözü çür Nəcəfə, deyir, əyə bədbaxt oğlu, bu bülbüldür, bu göydən yemiş bir mələkədir, şəxsiyyətinə bax, səsinə bax,
bunun məlahətinə bax. Bunu öldürmək olar, deyir indi ki belədir. Bazar günü əmir eləyir Güllücə təpəsinə. Ermənilər yığılır. Nəcəbin deyil, yatıb səmaları bağlayarsınız Nəcəbin belinə. Nəcəb geri dönür ki, daş kəndin yaylaqları viran qalıb ağlayır. Bəh, bəh, buludlar az qalır Nəcəfin başına, göydən özü yaş döysün. Odur ki, götürür bir aşıq suyun havasından görək, nə haray çəkir, daş kəndə çatırmı? Axırı nə olur, bizdə şad olun, həməşə xoşbəxt olun. Gözlərim yoldadır, ay nazlı dilbər. Bax, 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 yıxılmış geri baxır. Gözlərim yoldadır, ay nazlı dilbər. Yardarda qalmışam, sən uzaqdasan. Bax, bax, yağı düşmən məni yaman haqlayıb. Sənə məhəbbətim var uzaqdasan. Dedi, gəldiyinə, yıxılmasın. Burdan görünür daş qət yaxındır, o cığırların, o izlərin, o yolların elə bil gözümün qabağında canlanır. Thank you.
gecəni gündüzü mən bala bala. Gedir durna qatar deyir gəldi. Bir xeyləx deyir məndən aralda. Baxdım deyir keçir deyir dedi bir söz oxu görüm o durnalara. Çatır mı səsin o durnalarda bir vahimə yaranır mı? Deyir dedi məşəh durna ilə mənim aram nə qədər çox. Deyir dedi oxu. Əmə deyir yaman hirslənibdir deyir. Yoldaşı gənə deyir əlindən tutdu kəkşi. Həm onu öldürmək olmaz deyir. Götürür bir kərəm gözəlləməsindən. Görək durnalara. Kərəm şikəstəsindən görək durnalara nə deyir. Gəlin gətirin, gəlin gətirin, gəlin gətirin. Siz gedirsiniz Kərbəlaya yerdim. Allah yerdim, gəlin gətirin. Gəlin, mən də yetirim. Bir ərzim var, Kərbəlaya gedərsiniz. Adı Vəli Məhəmmədin eşqinə. Bir ərzim var, Kərbəlaya gedərsiniz. Mən deyir, duruna qatarı. Hərləndi, deyir, başım üstə bir dəfə devrə vurdu. Baxdım, deyir, Kəlbərəhim. Dəsmal çıxartmır, əmə xəlbətcə gözünün yaşını silir. Bəh, deyir, deyir, mən birdən müsulman sənsən. Məni bu zulümdən öldürürlər, çatdır bizim millətədən. Ceyran olup, yayxamadım çölləri, ördək olup, çalxamadım gülləri. Kərbəlada düşən
qolsuz əlləri, əlləri qolsuz ələmdara ziyarətim var. Dedi, mən hədəfdəyəm, ay Kəlbərəhim. Da mən gedirəm. Amma nə uşaqlarıma toy elədim, nə nəbələrim bir yerə yana çıxartdım. İndi qulaq əslə, gör, mən nə haldayam, sat mən nişandayam. Nəcəf deyər, mən də qaldım hədəfdə. Gözüm qaldı gərdək boyu sədəfdə. Getdim bəlkə şad oldum Nəcəfdə, şahlar şahına şikayətim var. Belə geri döndüm, deyir, samavar şimdi görür dalımda, deyir, arxamda. Gördüm, deyir, daş kəndin. O bizlə, deyir, basar keçərdən onların kəndi bir əsündürdə idi. Dağın başında, deyir, elə bil, mənə əl eləyirlər ki, bəbə qohum qardaşın sənsiz necə olacaq, deyə dedim əşi, qoy səmavar bir az qızana qədər bir dilgəm havasından bunlara da dərdim ağlayayım. Uşket ana vətəna, mana o yerlərdən bir xəbər gətir. Söylə ərz halımı mərd itlərə, Qasımdan, Səfiyərdən bir anam gətir. Belimə bağladılar səmavarı, qan bulaşdım şükülən vərt ilmə, Məşəd Qasım səbəbkar deyilmə, o yerlərdən mana bir xəbər gətir. Gördüm, deyir, anam. Nə ah nalə çəkilindi, Allah necə fəlir oldu. Və mənim o dörd balalarım harada qaldı. Bunlar gavurların əlinə keçib axı.
Mələkəcətim gəlir min əvvələ gülüzlü yana Baxır yollarıma hey qal yana yana hey Ey düşmanın gülləsi yabala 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 dəyməsin mənə Bəhkətdən düşməyə qey belə bir zəhər gətir Elə küzədə, ceydan otlar ey küzədə Ay sənə qurban olum, həm sənə baxar gözədə Qalım ayarı, qalım ayarı Gecə edin gəlir mi zavallı ana Baxır yollarıma hey yana yana Düşmanın gülləsi dəyməsin mənə işməyə daşkətdən bir zəhər gətir Və Gülüstan, İsmail körpəy baxı Körən o qardaşlarım necə oldu Allah Bir ki aran gözəllənməsin mənə İsmail körpə deyə Allah'a çıxmaz yaddayım Bax, İsmail körpə deyə Et çıxmaz yaddayım Hüzayyar üstünə Hoş qəbər gəti Hoş qəbər gəti Hoş qəbər gəti Hoş qəbər gəti Nəcəf, deyər məzlum baxar Gülüstan. Necə aldı Mikail Müşfiq Aslan? İsmail körpədir, heç çıxmaz yaddan. Xudaya üstünə xoş xəbər gəl. Bəh, gördüm, səmavar məni təqətdən salır. Artıq silik bütün hər yerimi yandırır. Kəlbərəhim yenə ağlayır orada. Deyir, dedim, gəl, deyirən, öy, yıxsın. Ağlama, ağlama, mənim də həyatım belə gəlir. Amma sən qalsan, Bu xəbəri müsulmanlara çatdı və bir hicran kərəmisindən. Əvəla, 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 kəlbə rəhməyi belə yaşıqəsə də deyinən, kəlbə rəhməyi yaşıqəsə də deyinən. Qoy mənim qayıbmə qalsın ağlasın Belə yağır nədir şirərdən yeri belə çöyün ayında Qoy mənim yadına salsın ağlasın Daşlı canı, təhlin daşlı canı Kər və rəhim aşıqəsə də deyilən, qoy mənim qayıdıma qalsın ağlasın, ağır məclislərdə toy yığınağında məni də yadına salsın ağlasın. Bax, buradan görünür daş qət yaylağı. Nər keçən, tih biləkən, keytinin dağı. Qırp bulaq, bazar çayı, qıbla bulaq, innən belə verən qalsın, ağlasın.
Ver son derdine düşmüşem hasreten eyli. Ağlıyor kalbimde ağlıyor yüreği. Hele ağlıyor kalbimden ağlıyor yüreği. O yerler görkür gözüme yine yüreği. Neden ağlar ben bilmez neden ağlar. Ağlasa yazanam ağlasın Coşkun çaylar kimi daşıb gedirəm, gün kimi aləmdən aşıb gedirəm. Ey göyşəklə müdalaşıb gedirəm, qohum qardaş bilsin, yaman ağlasın. Dedi, gəl o bir xanəsini, bir ürhan havasından dedi. Daşnaq qış eylədi bahar yazımı, zimistənə döndərifdi yazımı, döşü kirmaylı telli sazımı, bozalğanın ələ çalıb ağlasın. Ərəb at üstündə gəzdiyim dağlar, şehli bən öyüşəsin üzdüyüm dağlar, Nəcəfə mərdərdə dözdüyüm dağlar, İsmail boşluğda gəlsin ağlasın. Əzizlərim, biz Azərbaycan xalqıyıq. Biz Azərbaycanın oğullarımız var, qəhrəman oğullarımız var, onlara qan udduran qəhrəmanlarımız var. İlham Əliyev kimi prezidentimiz var. Allah qoysa, Allahın köməkliyinlə torpaqlarımız alınacaq. Bilirsiniz, Azərbaycanın bütün rayonları cənnətə dönüb. Azərbaycan bu saat yeganə devlətdir. Hüseyin Arif Əlbəlidə konsertdəyik. Orada mən bir misri oxudum, yazdı ki, Dindir, ay Fətullah, Misiri dindir. İndi qılıç vaxtı, qeyrət vaxtıdır. Hay deyib, huy deyib, qoş körolunun, qır atının belinə qalxan vaxtıdır. Keçmiş zamanları salanda ya da, coşar qəzəb seli damarda qanda, yiğit oğulların vətən yolunda canından başından keçən vaxtıdır. İstəyin bəllidir, Hüseyin Arif.
din gəlmir rəyin Hüseyin Arif. Bir gün vəkidərsən Hüseyin Arif, elinin sınaqdan çıxan vaxtıdır. Bir gün onları Allah qoysa, Azərbaycanın mərd oğulları bayrağımızı ləp İrəvanın özündə taxar, çünki o yollar bizim olur. Şad olun, var olun, həmişə siz toyda mağarda olun, biraz gəmginlik oxuduq. Qoy bizim millətlərə bu tövsiyə olsun ki, onlara yaxşılıq lazım deyil. Var olun. Aşıq Fətullah, çox təşəkkür eləyirəm. Çox ürəkdən dediniz, həqiqətən yaralı bir mətləbi, göynərtili, faciəli bir mətləbi çatdırdınız. O kürəyinə samovar bağlanan Aşıqın, Göyçənin Daşkənd kəndindən olan unudulmaz Aşıq Nəcəfin faciəsini, o əhvalatını çox təsirli danışdınız. Buna görə var olasınız. Orada bircə dənə balaca bir izah istəyirəm. Çox yorulubsunuz, ona görə istəmirəm əlavə edəyim. Deyir ki, mənim bu sözlərimi Ələsə deyin, Bozalqanlı Ələsə deyin, Ələ sağlasın. Bu, Hüseyin Bozalqanlının şəhirdi olan Aşıq Ələsdir mi? Çox mahar şahçalan olubdur. Daşınaq qış eylədi bahar yazımı, zimistana döndərifdir yazımı. Döşü kirmaylı, telli sazımı, Bozalqanlı Ələs çalsın, ağlasın. Ələs mahar şahçalan olubdur. Yəni o anda onu xatırlayıb özü. Onu xatırlayıb ki, qoy bir cəmaata mənim dərdimi sazın, ağlasın da. Bir yanıq kərəmi ilə mi, kərəm gözəlləməsi ilə mi? O mənada Bozalqanlı Ələsi xüsusi xatırlayıb. Qoy çalsın, hə, bəli, qoy çalsın. Görünür, bir dostluqları filan da olubdur ki, o səbəbdə. Hökmən olmasa da, o yaxın olmasa da, onun adını şərt çəkilərdir. Var olun, var olun. Gözəl sənətkar imiş onun adını çəkilərdə. Həqiqətən çox ibrət verici bir hadisədir. Mən siz danışdıqca adam da təsirlənir, amma bütövlükdə böyük bir sənətkarın, unudulmaz sənətkarın səsi, məlahəti, aşıqlığı Bizim üçün bir dünya olan sənətkarın o cür faciəli öldürülməsi unudulmazdır. Siz də çox gözəl canlandırdınız. Mən təşəkkür edirəm. Siz yorulubsunuz. Qoy aşığımıza müraciət edək. Aşıq Ələddin Musaoğlu, Sulduzu havası, bayaq da dediniz, buna Nəcəfi də deyirlər, Nəcəf gözəl oxuduğundan. Sulduzu havası üstündə ustadın Nəcəf Daşkəndinin, Göyçəlinin bir sözünü oxusun, davam edək. Yaşar Abbasov, Donan Balaban deyək. Yeah.
Aşıq Ələddin Varolcunun həqiqətən də bu havanı ilə ruhunda da, oxumaq manerasında da sulduzunun Nəcəfi kimi görünməsi, yəni Nəcəfin o dəsti xətti və səsinin sədasının əlamətləri də doğrudan onun o mahir ifaçılığına halal olubdur həqiqətən. Ay Sütad, gəldik verilişimizin sonuna. Verilişimiz boyu müxtəlif məqamlardan danışdıq və Aşıq Nəcəfin gözəl səsindən, məlahətli səsindən, onun Göyçə cəmaatının, yəni Gəncəbasarın, bütövlükdə Azərbaycan aşıqlığının içərisində olan yerindən söhbət açdıq və son olaraq da onun faciəli həyatından siz dastan rəvayəti təqdim elədiniz və çox təsirli oldu. Mən sizə təşəkkür edirəm ki, böyük bir sənətkarı, Aşıq Ələsgərin qürur duyduğu, önəm verdiyi bir sənətkarı bu cür canlandırmaqda bizə kömək elədiniz. Var olasınız. Sağ ol, Məhərəm Məli. Mən sizə, televiziyamıza, bu gözəl televiziyamıza, öz minnətdarlığımın tək öz adımdan yox, bir axsaqqal kimi Göyçə cəmaatı adından, Gəncəbasar cəmaatı adından bildirirəm ki, siz bizim bu gözəl ustadları yada salırsınız. Xudavənd aləm bizi yaradan xəliq sizin üstünüzdə yar olsun. Var olun, təşəkkür edirəm. Bu televiziya verilişlərimizdən də ki, bu mən demişəm, bura bizim ata uşağımızdır. Elə qulağımız səsdən ki, Məhərəm Məlimizi çağırsın, bir orada görüşək eləyək. Hər zaman bir yerdə olacaq. Var olun, var olun. Hörmətli televiziya tamaşaçıları, bugünkü Saz Söz axşamında unudulmaz bir sənətkarı səsinlə, ləmsinlə, ifa tərzinlə, hətta belə deyək ki, dastançılıq məharətinlə də Dədə Ələsgəri və bütün böyük aşıqları hər zaman belə bir güvənç yeri olaraq dəyərləndirməyə yönəldən sənətkarı xatırladıq. Aşıq Nəcəfi, Göyçəli Aşıq Nəcəfi. Onun taleyi nə qədər faciəli də olsa, bizim düşmanlarımızın onun başına gətirdiyi müsibətlərə baxmayaraq, Aşıq Nəcəfin səsi, sazı və onunla bağlı olan gözəl əhvalatlar, rəvayətlər yüz illər boyu Azərbaycan aşığının, Azərbaycan sazının sinəsində qalacaq. Sağ olun, sağlıqla qalın.